Və studiyamızda qonaq dostlar Kəbəs Hospitalı Nevrologiya şöbəsinin rəhbəri, çox hörmətli, bəli, həkim nevroloq Röyana Quluzadədir. Xoş gördük Röyana xanım. Röyana xanım, biz istəyirik elə tamaşaçıların çoxsaylı xahişi ilə bugün sinir ağrıları var. O nevrologiya deyirlər, nevralgiya ola bilsin ki, tibbi termində, amma çox adam doğrudan da bundan əziyyət çəkir. Bu sinir ağrıları nədir, hardan qaynaqlanır? Ən çox belə deyək də kimlərdə rast gəlinir? Nevralgiyalar hər birimizin yaşadığı həyatımızda ağrılardır. Ona görə də çox xahiş ediblər ki, bunu bəli sizdən soruşam. Məsəl üçün, insan birdən oturduğu yerdə sanki harasındansa bir cərəyan keçməsi, üzündən, qollarından. Bax, bu qısa müddətli cərəyan keçməsi hissi, bax, bu nevralgiyadır. Bu, sinirin qıcıqlanmasının əlamətidir. Ara sıra bədənimizdə bu cürünə çox qısa müddətli keçən sinir, bu belə deyək də, qıcıqlanmasını hiss eləyə bilərik. Soyuq faktoru, yorğunluq faktoru, iltihab, infeksiyadan sonra və s. əsəb, bəli, ən birinci. Amma bəzi nevralgiyalar var ki, onlar çox uzun müddət davam edir və çox dəhşətli ağrılar verir. Bunlardan ən çox yayılanı üçlü sinirin nevralgiyasıdır. Bəli, ekranda da gördüyünüz üçlü sinir, hansı ki, onun kökü yerləşir çənədə, gicgah sümüyünün arxasında və onun 3 şaxəsi üzə yayılır. Əsas 3 şaxəsi bir hissəsi alına gedir, maksilar şaxəsi əngə gəlir, çatır, digər şaxəsi isə çənə ilə yayılır. Bu ağrı o klassifikasiyada ən dəhşətli ağrılardan biridir. Və insan, belə deyək də, bu tətikləyici faktorlar da çox sadə bir faktorlardır. Tutaq ki, üçlü sinirin nevralgiyası olan adam soyuq faktoruna çox həssasdır. Bir balaca külək üzündə qıcıqlanmaya səbəb ola bilər. Adicə bu insanlar su içəndə, yemək çeynəyəndə, hətta danışanda belə sinir qıcıqlana bilir və dəhşətli ağrılar verir. Ağrı özünün xarakteri var. Necə olur? Sanki bir çaxmaq çaxır. Üzünün bax bu hissələrində, çənəsində, yanağında, alnında, qaşının üstündə çaxmaq çaxan kimi sanki bir tok vurur, cərəyan vurur kimi hissiyatlar olur. İmpuls kimi. Bir tərəfli olur. Üçlü sinirin nevralgiyası bəli, bir tərəfli olur və bəzi insanlar tutaq ki, çənəyə yayılan şaxəsi olanda elə bilirlər ki, dişində problem var. Gedirlər, bir neçə bizim yanımıza elə pasiyentlər gəlir, bütün çənəsinin dişlərini çıxardıb. Elə bilib ki, dişinin ağrısıdır. Amma ağrı diş ağrısı deyil, üçlü sinirin mandibular şaxəsinin ağrısıdır. Nələr var? Bəli, bəzi insanlar elə bilir ki, qaymariti var, əngində ağrı var, davamlı əngində ağrılar olur. Rentgen müayinələr təmiz göstərir, amma sən demə, üçlü sinirin maksilar şaxəsinin ağrılardır. Və dediyim kimi ağrılar çox sadə şeylərdən tətiklənə bilir. Çeynəmə, danışma, məsələn kişilərdə üz qırxan, üzlərini qırxa bilmirlər, o cür toxunma hətta belə ağrını dəhşət dərəcədə artıra bilir. Bundan başqa məsələn, bax, ənsə nevralgiyası. Ənsədən gələn sinirlərin, böyük və kiçik ənsə sinirinin qıcıqlanmasıdır. Bu da ənsə sinirinin nevralgiyasıdır. İnsan necə hiss eləyir? Boynunun arxasından başlayan dəhşətli yandırıcı hiss olur boynunun arxasında. Ya bir tərəfli, bəzən isə iki tərəfli ola bilir. Sanki istəyir ki, daima boynunun arxasını masaj eləsin, sıxsın həmin yerləri ki, bu ağrı keçsin. Bax, bu, bəzən bunu qarışdırırlar ki, məndə duzlaşma var boyunda, osteoxondroz var, amma əslində səbəb isə ənsə sinirlərinin nevralgiyasıdır. Və bu cürünə dəhşətli ağrılar verir. Çox nadir nevralgiyalar var. Məsələn, qlosofaringeal. İnsan ağrını hiss eləyir dilinin kökündə. Məsələn, insan qəhərlənəndə necə hiss olur boğazında, dilin boğulma, belə sanki bir sıxılma hissi. Bax, bu insanlar daima o boğazına, o cürünə dilinin altına sıxılma hissi çox nadir nevralgiyadır. Amma var. Odur ki, bədəndə bu qəribə gəlib gedən çox dəhşətli ağrılar bilin ki, sinir ağrılarıdır və bu sinir ağrılarının səbəbi var. Siniri qıcıqlandıran nə ola bilər? Birincisi, həqiqətən də stres faktoru, amma bu daha, belə deyək də, qısa müddətlidir. Ən vacib digər faktor kompression faktorudur, yəni sıxılma faktoru. Məsələn, boynumuzun arxasında, məsələn, tutaq ki, protruziyalar, yırtıqlar siniri sıxa bilər və bu da nevralgik ağrılara səbəb ola bilər. Yaxşı yatmanda da ola bilər mi pozadan asılı olaraq? Əlbəttə, bu da sıxılma, kompression faktorudur. Bundan başqa iltihab faktoru. İltihab faktoru, tutaq ki, bir infeksiyon xəstəlik, soyuq dəymə, qripdən sonra iltihab yaranır sinirdə.
eyni sinir ağrıları da dediyimiz qaydada davam edə bilər. İşemiyə səbəb ola bilər. Tutaq ki, işemiyə nədir? Sinirin qan dövranının pozulması sinirdə ağrılara, iltihaba gətirib çıxardar. Məsələn, bax, biz onu qolda görürük. İnsan bir qolunun üstündə yatarsa və yaxud da daima eyni işi görən insanlarda burada kanalda, deməli, karpal kanalda orta sinir, median sinir sıxılır vətərlərin arasında, əzəllərin arasında və nəticədə işemiyası nəticəsində sinirin insan əlində keyləşmə, ağrı, tok keçməsi, cəryan keçməsi hissi eləyir və bu da işemiyadan yaranır. Röya xanım, Dəmirov kimi vəziyyətdə gətirib çıxara bilərmi? Yəni üzə vursun, gözünsün. Hətta gözü kör elədiyi infeksiyon xəstəlik və iltihabi xəstəliklər, dedim, qrip, sonra herpes zoster, herpes virusları bu da verir. Herpesin ən çox verdiyi nevralgiya qabırğa arası nevralgiyadır. İnsan kürəyində bir tərəfli, bəzən iki tərəfli buradan yayılan, sinəsinə doğru yayılan kürəyində dəhşətli ağrılar hiss edir. Bu qarışıq salına bilər qulunc ağrılarına, fibromiyalgik ağrılarına, miofasal ağrılarına. Amma əslində kökündə ola bilər ki, herpes olsun. Məsələn, insan ola bilsin ki, 5 il qabaq, 10 il qabaq herpes keçirdi. Amma ondan bir neçə il sonra onda fəsad kimi nevralgik ağrılar baş verə bilər. Röya xanım, bir tamaşaçımız qaynar xəttimizə yazmışdı ki, sizin qəbulunuzda oldu və siz ona nəsə etdiniz, o inyeksiya və s. Yəni, adam təşəkkür bildirdi. Biz də adını çəkməyi istəmədim. Yəqin ki, indi burada bir məsələ var. Mən istərdim, yəni, deyəsiz indi, mən düzdür bilmədim indi xanımda nə prosedurda, amma hər halda əziz tamaşaçımız çatdırdım. Bugün hansı çıxış yollar var? Elə bu nevralgiyalar olsun. Bəli. Gördüyünüz kimi nevralgiyanın səbəbləri fərqlidir. Sıxılma, işemiya, iltihab və s. Birinci növbədə bu faktorlar nəzərə alınmalıdır ki, hansı faktordan yaranır? Məsələn, beyində üçlü sinir anevrizma nəticəsində sıxıla bilər. Ona görə üçlü sinir ağrısı olan insanlara beyin görüntüləmə çəkdiririk. Görək ki, damar sinir konflikti varmı? Damar siniri sıxırmı ki, buna görə olur? Bunu təyin eləyəndən sonra, amma çox vaxtı 80% hallarda idiopatik olur. Stres faktorundan, iltihabdan və s. sonra. Əgər bu faktorlar, kompression faktorlar yoxdursa, sinirin iltihabını götürmək üçün və ağrısını götürmək üçün xüsusi dünyada qızıl standart hesab olunan blokadalar istifadə edirik və botulina terapiya istifadə edirik. Bu blokadalar xüsusi iynələrdir, hansı ki, üzdə bu həmin o sinirin yayıldığı nöqtələrə, boynun arxasında sinirin çıxdığı nöqtələrə, hətta qolda o sıxılmış, zədələnmiş siniri ətrafına o dərmanı vurmaqla biz həmin sinirin iltihabını götürmüş oluruq, qan dövranını yaxşılaşdırmış oluruq və beləliklə bu sinir ağrılarını tamamilə bitirmiş oluruq. Əlbəttə, səbəbi iltihab, sıxılma, işemiyə səbəblidirsə. Yəni, hər problemin öz deməli, səbəbini aydınlaşdırıb uyğun müalicələr aparırıq. Amma bütün dünyada ən müasir yanaşmalar, blokadaların istifadə olunması və botulina terapiya dediyimiz xüsusi iynələrin sinir, belə deyən, çıxdığı nöqtələrə istifadə olunmasıdır. Dostlar, Kəpəz Hospitala müraciət edən nevrologiya şöbəsinin rəhbəridir Röya Quluzadə və əlbəttə ki, ən əsası vaxtında həkimə müraciət etmək lazımdır. Özdə yaxşı həkimə müraciət etmək, bu doğrudan da işin demək olar ki, müalicənin təxminən bir 70-80% deməkdir. Röya Quluzadə teşəkkür edirik Röya xanım. Bizdən bugünü bu qədər və bu həftəlik bu qədər əziz tamaşaçılar. Uşaqları qoruyun, valideynləri unutmayın və sağlam olaq ən əsas. Yolunuz açıq olsun. Hissli başlı yağıl olmaz, sinirlənməyin.